Xan kəndindəki separatçıların lideri Arayik Arutyunyan yenə İrəvanda Təhlükəsizlik Şurasının iclasında iştirak edib. İrəvanda Təhlükəsizlik Şurasının genişləndirilmiş iclasının keçirilməsini hökumət mənbələri də təsdiqləyir. Ermənistan Nazirlər Kabinetinin mətbuat xidməti bildirib ki, Baş nazir Nikol Paşinyan gələcəkdə bu tür görüşlərin tez-tez keçirilməsinin vacibliyini bildirib və qeyd edib ki, fəaliyyətlərinin koordinasiya edilməsi üçün belə görüşlərə ehtiyac var. Paşinyan həmçinin separatçı Arutyunyanın iclasda iştirak səbəbini məlumat mübadiləsi adlandırıb və bildirib ki, gələcəkdə fəaliyyətlərin strateji və taktiki planlaşdırılması kontekstində bu vacib addımdır. Qeyd edək ki, Arayik Arutyunyan əldə edilən üç tərəfli razılaşmadan sonra artıq neçənci dəfədir ki, Paşinyanın keçirdiyi Təhlükəsizlik Şurasının iclaslarında iştirak edir. Görəsən, bununla Paşinyan hansı mesajı vermək istəyir? Politoloq Rəşad Bayramov Bakı xəbəri açıqlamasında deyib ki, Ermənistan hakimiyyətinin bu cəhdləri geniş publikanı nəyəsə inandırmağa hesablanıb. Arayik Arutyunyan əvvəl də saxta bir status daşıyırdı. Ancaq onun əlində işğal altında olan xeyli ərazi var idi. 44 günlük müharibədən sonra isə həmin ərazilərdən məhrum olan Arayik hazırda tam oyuncaq bir vəziyyətdədir. Ermənistan hakimiyyəti isə itirdiklərini heç cür kompensasiya edə bilmir. Bu səbəbdən də müəyyən ucuz şoular yaratmaqla daxili və xarici ictimai rəyi məşğul etməyə çalışır. Paşinyanın qondarma dağlıq Qarabağ Respublikasının separatçı rəhbəri Arayik Arutyunyanın iştirakı ilə İrəvanda Təhlükəsizlik Şurasının iclasının keçirilməsinin başlıca səbəblərindən biri də qondarma dağlıq Qarabağ Respublikasının varlığını güya qorunduğunu göstərmək cəhdidir. Məlum olduğu kimi Arayik Arutyunyan Azərbaycana qarşı terror hadisələri törədib və özü də bunu açıq şəkildə etiraf edib. Onun belə sərbəst hərəkət edə bilməsinin səbəbi isə Rus sülməramları ilə bağlıdır. Çünki Arayik İrəvana Rus sülməramlarının nəzarəti altında olan Laçın dəhlizi vasitəsilə gedir. Niyə ona bu icazə verilir? Hesab edirəm ki, Azərbaycanın rəsmi dairələri bu məsələni Rusiya qarşısında mütləq qaldırmalıdır. Biz yalnız Ermənistan rəsmilərinin Qarabağa gediş gəlişinə deyil, həm də terrorçuların Laçın dəhlizindən sərbəst hərəkətinə etiraz edirik. Əgər Arayikin bu cür sərbəst gediş-gəlişinə mane olunmazsa, onda bizim özümüz bu barədə tədbir görməliyik.